Hər vaxtın xeyir qardaşım. Yaxşıyam, salamatçılıqdır. Şükür Allah, belə də qardaşım. Yatmışam gündəlik ora bura çırpınıram görə nə olur, nətər olacaq. Sabah səhər məhkəməmdir, saat 12-dədir, nəmiz 2-dədir. Məhkəməyə gedib hazırlaşıram. Görək Allaha təvəkküldə nətər olur qardaş. Allah öz bizə kömək olsun. Sən nə edirsən? Aralardasan. Peki olanca mı çıxacaq görüşək də?